الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين ربي شكراً أوصن وجل الله أن سلامه سلابته صلى الله عليه وسلم وأن أهل بيتي أصحابنا زنا أوصن وجلت المجلس مزي خير بركة ليلا سين المجلس البته أن خير لي أن بركة لي مجلسي الله هم Valah ilə sevdi məclisdir. Allah müvəffəq edən Allah həm də olsun. Elməsinə iştirak etmək ən böyük mükafatdır. Sonunda günahların silinməsi və günahların üstəlik savaba çevrilməsi. Allah təala bizləri o uca məqama nail olan kullarından eləsin. Bir neçə gözəl nəsihətlər vaidi istədim. Sizlərlə bölüşüm. Özüm üçün və sizlər üçün faydalı olsun. Yəni insanın qəlbinə rahatlatan nəsihətlər. O nəsiətlər ki, hər zaman ona ehtiyacımız var. Bugünkü mövzusu nədir? Ət-təttfur. Paqlanmaq. Yəni paqlanmaq deyilən yəni, dinimizdə nə qəsd edilir? Əgər sən öz nəfsini şəhvət istəklərinə təslim etmisənsə, o zaman problemdir bu həyatında. Və insan imanı ilə digərlərindən seçilməlidir. İnsanlar var, bəziləri bu dünyada qarnı üçün yaşayır dünya üçün yaşayır. Ona görə də mömin üçün nədir? Əsas mərhələ nədir? Paklanmaq. Paklansın ki, duası müstəcəb olsun. Yəni duası qəbul olunsun. İnsan paklanmadan duaları qəbul olmur. Çox insanlar var, dua edirlər və deyirlər ki, dualarımız qəbul olmur. Səbəbi nədir duaların qəbul olmamasının? Deməli, o insanın paklanmaqda problemi var. Ona göre buyuruyor Peygamberimiz sallallahu aleyhi ve sellem Amr ibn Aslan gelen hadiste innel saimi inda fitrihi ledavetun ma turad. İbn Mace rivayet ediyor. Oruç tutanın orucunun oruçlu iken bir rivayete gel ki oruç açanda sahih ki bütün oruç boyu ettiği dualar kabuldür. Niye orucun duaları kabuldür? Çünkü oruçtan insan oruç esnasında günahlardan uzaq olur. Paqlanır. Günahlardan çəkinir. Həmçinin qəlbində paqlıq olur və sonra Allah təala onun dualarını qəbul edir. Ona görə də insan heç vaxt əməli ilə öyünməsin. İnsan əməli ilə əməli onu xilas edə bilməz. Çünki insanın əməlləri zəifdir. Deməli insan hər zaman əməllər etməydə dəstəyə ehtiyacı var. Və insanlara bu həyatda maneələr də vardır. O maneələr ki, Allah Taala'dan bir imtahandır. Nəyə görə oruçdan duası qəbulu? Çünki o maneələr aradan qalxdı. Çünki oruç tutanın ruhu zərifdir. Ondan sonra deməli o paqlanma pa pa mərhələsinə girir. Ona görə pak insanın duaları qəbuldur. Altəboyul Qurani-Kərimdə və izəleki ibadə anni fəenni qərib Qullarım mənim barədə soruşsalar mən onlara yaxınam. Ucibu da'watad aiza da'an. Duadan duasını qəbul edərəm. Fəliyestecibu li. Mənim çağırışma cavab versinlər. Nə Allahın çağırışı bol bol döyətməy və yu'minu bi. Mənə iman gətirsinlər, la'allahum yarşudun. Bəlkə nica taparlar. Bəqərə surəsi 106-cı ayə. Baxın deyir ki, Allahu Taala innal la yuhibbu tawabin. O yuhibbul mutatahhirin. Allah Teala tövbe edenleri ve paçları sever. Demek ki, tövbe sadece tek tövbe kifayet değil. Ondan sonra demek ki insan kalbi paçlanmalıdır. Kalbi paçlanmalıdır ki ondan sonra paçlık merhalesine girsin. Bu paçlığa insan ne yardım edir? Oruç. Hem için oruç da demek tek ki, yani kifayet değil. Oruçla beraber insan davranışına Dikkat etmelidir. Yani davranışını değişmelidir. Davranışı, hayatta, emellerinde davranışı değişmelidir. Daimi değişmelidir. Alta buyurur, وَاَلْزَمَهُمْ كَلِمَةَ التَّقْوٰى وَكَانُوا اَحَقُّوا بِهَا اَهْلَهَا allah onlara tekva kelimesini izam elədi. Yani takvaya bağlı olun. Subhanallah. Ona göre de allah da her bir müsalmana Gözəl təkmilləşmək, mükəmməl olmaq üçün nəyindir? Fırsət verir. Bəzən tövbə ilə, bəzən paqlanmaqla onu insan iki xeyr içərisindədir, iki xeyr arasındadır. Alta buyurur Enbiya surəsində: "İnna yumkan yusari'una fil xeyrat", olar xeyir işlərinə yarışırdılar. "Veydu'unana ragban waraheba", Allahdan ümid bəsləyərək, həmçinin qorxaraq Nəni ilə dua edirdilər? Və kanu lana xaşi'in. Allahdan qorxardılar. Ənbiya surəsi 90-cı ayə. Deməli, fələ yumtil qalbi marid. Deməli, xəstə qəlbi qorxmayacaq Allahdan. Allah. Xəstə qəlbdə Allah qorxu nədir? Zəyifdir. Subhanallah. İnsanın qalbi nə zaman qorxacaq? Deməli, onun əzalarında paklıq var. Əzaları ilə paklaşdırır. Yəni əməllərlə nə edir? patlaşdırır nəyi? qəlbini, daxilini. Daxilinin patlaşması üçün insan yaxşı aməllər etməlidir. Ona görə gözəl bir söz var. Qəlb insanın qəlbi bir güzgüdür. Necə ki insan üzünə baxır, özünü görür, qəlb də elədir. Qalbində bir güzgüsü var. İnsan baxsa, qəlbində biləcək nələr var. Onca altına buyurun, tövbə surəsində khud min əmvalihim sadakaten tutahhiruhum. Onların mal mülkünden sadaka götür ki tutahhiruhum. Onları paçlasın. Ve tuzekkihim. Onları tezki etsin. Ne demeydi? Yani daha da paçlasın, büyük megamlara çatlasın. Ve salli aleyhim. Onlara namaz kır. İnne salateke sekenun lehum. Sen namazın onlar için rahatlıktır. Vallahu semin alim. Allah eşidəndir, biləndir. Ona görə də insan nə qədər çirkinliklərə yaxınlaşsa, o qədər nə edir? Öz nəfsini paklanmaqdan uzaqlaşdırır. Ona görə dualarda dualar çətinləşir. Gece namazı çətinləşir. Sədəqə çətinləşir. Zikr çətinləşir. Nəyə görə? Çünki insan ağlıqdan uzaqlaşıb öz nəfsini çirkinliklərə batırıb, çirkinlik bataqlığına batırıb, subhanallah. Ona görə də kuva kullə məxtərəf də itmə, nə qədər günah etdinsə dərhal tövbə ilə, tövbə ilə ki təmizlənəsən. Ona görə bir insanın həyəgi təmizliyi nədir? İnsanın öz nəfsini təmizləməsi. O gün ki bir gün ki gələcək, artıq o gün öz nəfsini təmizləyə bilməyəcək. Subhanallah. Yani ölüm gelenden sonra. Onun İslam'ın gözelliğinden nedir? Namaz insanı paçlayır, zekat insanı paçlayır, hem oruç insanı paçlayır, zikir insanı paçlayır. Bunlar hamısı paçlı, paçlı, paçlı. Sonra kalb neyi Ondan sonra görürsen ne diller? bu dua, duaları kabuldur. İnsan var ki elini kaldırır, dua etsin, derhal duaya cevap gelir. İnsan var ki estağfurullah zikrini On defa deyir, Allah isteyilerini verir. İnsan var 1000 defa deyir, Allah isteyiler gecikir. Niye? Paçlanmayayım. Paç olmayayım. Doğalların kabul insan neyin emeldi? Daimi paç olmalıdır. Ve hemçinin maniyelerden xilas olmalıdır. Subhanallah. Misal içindeki insan eğer namazdan önce murdar bulaşmış, necaset bulaşmış, paltara namaz kılabilir. Yok. Nəmoskəbə buldı, nəyin əməldi, təmizləməldi, həmçinin qəm həm təmizləməldi. Onu ki insan öz nəfsinə soruşmalıdır. Allahla sənin halın necədir? Sən ibadətləri etməklə Allah'a yaxınsan, yəni tezəs etməklə, yoxsa Allah'a günahlarla yaxınsan? Hər kəs öz nəfsini soruşsun. Çünki bəzi insanlar var ki, artıq günah onun həyatının bir hissəsinə çevrilib. Lə iləhə illə Və ya düşün o günah sənin həyatın həyat tərzinə çevrilib, yoxsa o günah sənə etmisən dərhal bağışlanma ediləməz, deyəmişəm. Onun altında bu Əl-İmran surəsində və ləzin izə fəhishə təv zəlmənənfəsuhum. O kəsə fəhish, mordal iş görərlər. Zina, əxlaqsızlıq. Əzəlmənfəsuhum. Və öz nəfsən zülm edərlər. Nəylə digər günahlarla zəkrullah, Allahı xatırlayarlar, Allahdan qorxarlar, fəstəxfəru ləzunubihim. Günahlar üçün bağışlama diləyirlər. Wa men yaghfiru dhunuba illa Allah. Allahdan başqa heç kimsə günahları bağışlaya bilməz. Sonra nə deyir? Wa lam yusirru ala ma fa'alu wa hum ya'lamun. Ehdi əməllərə israr etməzlər. Mən insan günahda israr edirsə başlanmır. İsrar edirsə məna nədir? Murdarlanıb. Ona gəldikdə paklığa dəvət edilir daima. Duaların qəbul olması üçün onu hər bir insan paklanmalıdır. İnsan yəni Gözelli hissini berbat et, etmelidir kalbinde. Hakikaten gözelli mi onun kalbi yoksa yok. Subhanallah. Ona göre allah bizi güzel yaradıb ve biz de insanlarla güzel davranmalıyız. Hem için bizlere paçlanmağı emreleyip ister zahir ister batin. Batin nedir? Kalbden kin, hesap, nifrət. bunları çıkarmadıkça kalbin pak değil. Neyse sen duaların kabul olsun. Niyə sahabələr əlini açır duasını qəbul edirdi Allah tərəfi? Niyə təbiinlər dua edirdi və ya müstəcə dua sahibləri var idi? Əlini qaldırardı, dərhal yağış yağardı. Dərhal. Hətta deyərdi ki, "Ey Rəbbi, falan vaxtda yağış istəyirəm səndən." Vaxtını da deyərdilər. Ki pak idi. Onu görə altı o zaman insanlar nədir? Duasını qəbul edir. Ona görə də insan öz günahlardan yuma aldı və öz bədənini, qəlbi nurlandırmalıdı. Dəyinə yaxşamaəllərlə, xeyir işləri yarışmalıdı, həyatı pak olmalıdı. Pak olmalıdı ki, Allah təala ona bu dünyada da axirətdə də kəramət tacı qoysun başına. Baxın sahabilərin, təbiətlərin həyatına müstəcəb dua sahibləri dərhal əlini qaldırdı, dua gəl, cavab gələrdi. İnsan var ki, qəlbi o qədər pakdır ki, istighfar zikrini bir neçə gün edir, Allah istədiyini verir ona. İnsan var günlərdən edir vermir. Nəyə görə maneələr var? Hələ tam təmizlənə bilmir. Qalbını yoxla. Qalbində kin, həsəd, axıllıq, nifrət insanlara qarşı. Həmçinin bədən əzaları. Ona görə baxın, burada gözəl misal çəkir. Et-tinil menşə. İnsanın mənşəsi əsas nədir? Palçıqdan. Subhanullah. Onun gün el-insan mutekəsil, təmbel insan. Lasiqu bil-ard yere yapışır diyor. Aslına qayıdır. İnsan altında nədən yaradıb? Alçıqdan, torpaqdan. Ve insanı habis şehveti. O insan ki öz şehvetlərindən zindanındandır. Lasiqu bil-ard o yere yapışır diyor. Ve insanu zayıfü'l-himma. Qətiyyət isteyi zəif olan. Yəni yaxşama hallarda yarışmır. Halilü zimma. Yəni qətiyyət isteyi zəif aşağı keyfiyyətleri çok olan, lasikun bilar yere yapışıb deyir o. Allah atıra deyir ki, Tövbe suresinde, Ya eyhallez amenu, ey iman getirenler, Mâ lakum, ne olub sizlere, İzâ qîlâ lakum, infirû fîsâ bilillâ. ki, Allah yolunda dövüşe gedin. yani Allah yolunda çalışın, es fi Fîsâ bilillâh, Es-sâqaltum ilâ Yere yapışıp kaldınız, diyor. Altı olay yere yapışan adlandırdı. Subhanallah. Demək, insan öz məنشəsinə qayıdır. Palçıqdan yaradılıb deyir. Bir insanın torpaqdan yaradılması əyib deyil. Əyib odur ki, insan dey palçığa təslim elib özünü, yerə yapışıb qalıb. Alsa belə vəsf elədi Quran-ı Kərimdə Tövbe surəsi 38-ci ayədə. O zaman ki sənin ruhun yüksəlir, təmizlənir, o zaman o insan dey kimə yaxındır? Arrafil a'la. Uca dost Allah'a yaxındır. Amma insan dualar da zaman müstəcəb olur. Amma insan ki, yerə yapışıb çox yatır, çox yeyir, çox boş-boş işlənmə məşğuldur, o zaman deyə palçıq mərhələsi onu tam təsir edib. Əslinə qaydır deyib. Yüksələ bilmirdi, subhan. Nə gözəl misal. O bunu gördü. At-tin huwa bimathabi tahadlak. Palçıq sənin üçün sınaqdır deyir. Allah kulli mir'in minhum en yudhala cennete na'in. Her bir insan diyeyim eğer cennete gireceğine mi ümit ediyor? Tamah salır. Kelle hiç zaman diyor. Her insan için değil. İnne halaknahum mimme ya'lemun. Hayır biz onları bildikleri şeyden yaratmışız. Torpağdan yaratmışız. Tabi olublar <laughs> deyir. Subhanallah. Onun gibi beşer bilirler ki Allah'tan onları torpağdan yaradım. torfax yəni nə zaman onları məna olur o zaman ki, deyir yeri yapşanda subhanallah yəni tənbəllik yarışmır subhanallah o zaman nə ney, inidir o mərhələdir de, ona deyir qalib gəlir görürsən deyir tənbəl qəlbində genişlik yoxdur, darlıq, hər zaman sıxıntı, kədər içərisində subhanallah Buyuru ataquran minha khalaqnahum qalaqnakum su torpaqdan yaratdıq deyir. O fiha nuidukum sizi, nu sizi ora qaytaracaq. Wa minha nukhrijukum ta'ratan ukhra. Sizi yenidən di o torpaqdan dirildəcək. Daha surəsi 55-ci ayə. Allah adam torpaqdan yaratdatamızı. Əslimiz də yani, torpaq, palçıqdan yaranıb. Subhanallah. O zaman di o torpaqdan yaradılması insanın şərəf olur ki, deməli Səni əsas qayədən uzaqlaşdırmır. O da nədir? Əsas qayə məqsəd Rəbbul Ələminin əsas qulu olmaq ibadətlərlə. İnsanların çoxu bilmir ki, deyir, bizim torpaqdan yaradılmamız əslində bizlər üçün bir imtahandır. Çünki nəyi Allah təala bizləri seçir təmizlikdir bu dünyada. Hansı murdardı, hansı pakdı. Kəllə inna xalaqnahum mimma ya'lamun subhanallah. Ona görə də el-ardı hiya ummuna. Torpaq bizim anamızdır. Bu özü bizi nəyinədir? Bəzən bədbəx olur torpaq üzərində. Əgər də özünə o palçığa deyir, yerə yatırsan, təmbel olacaqsan və bütün arzuların deyir, oşa gedəcək. Deyil ki, müəllif burada bir gün deyənə 1000 nəfər belə dedi. Dedik mən xəstəxanada vəzifəli şəxs idim. Yuxudan isə saat 1-də qalxıram. Səhər qalxmağa çalışdım nəticə vermədi. Sonda nə oldu deyir? İşdən mən atdılar deyir. Bax torpağa yaxşan budur deyir. İşindən oldu deyir. Əslinə qayıtdı. Tənbəllik. Yəni qətiyyətlə addımlamağı yox idi onun. Subhanallah. Başqa birisi mənə zəng edir ki, Cümə namazını qıla bilmirəm. Nə evimdə, nə məsciddə, heç bir yerdə qıla bilmirəm. Evdə olsa qılmır, məscidə gedə bilmirəm. Çünki nəyə görə? Siqaret ağzından düşmür. Və sonra ağladı deyir. Çünki o dey torpağa yapışıb deyir. Qalxa bilmirdi, xilas ola bilmirdi, subhanallahu. Əgərdi təmizlənsəydi, paqlansaydı, həyatı nurlanacaq idi. Amma nəy nədir? O torpağa yapışıb deyir, əsir olaraq qaldı deyir. Əgər onun di de, qətiyyətli idi, sıçrayış olmasa, onu uca cənnətə kim aparacaqdı, subhanallahu. Ona görə o kəs ki, deyir, bu balçıqa bağlı əsl mərhələdən xilas olularlarsa, sadiq niyyətnə iradə ilə güclü yadə ilə və bütün problemlərə qarşı mübarizə aparmalıdırsa bəzi gecə namazına qalxa bilir, bəzi qalxa bilmir. Mübarizə aparmır özünəseylə. Və ya subh namazına qalxa bilmir. Subhanallah. O kəsler ki, de, bu mərhələlərini keçiblər, o zaman deyir, onların ruhlarında incəlik var, rahatlıq var, gözəllik var. Çünki onlar qəlblərindən o günahı tüy qalan ağırlığını nəyiniblər, qaldırıblar. Ona görə də bizim hər bir insan mübarizə aparmalıdır. Dəyişmə, dəyişmək üçündür. Baxın vacib namazlar, çünki nəfs istiqrahatlıq, amma sən mübarizə aparırsan, namaz, müstəbap namazlar. Nə deyərdi peyğəmbərlər? Rabbi c'alimu muqima salati wa min zurriyatihi ila bimaniba. Nəsin olanlar namaz qoyanlar də ilə, Rabbena wa taqabbal du'a. Ərəb biz duamızı qəbul edə ilə. Rabbana ğfirli li və valideyimə vəl-mü'minîn yevme yaqûmu'l-hisab. İlə bəni valideynlərimi və bütün möminləri hesab gününədir bağışla. O deyir ki, nurani həyat. İnsan iki şeylə qarşılaşır. Həyatda daima iki mərhələsi vardır. Cəsadun tini torpaqdan yaradılmış cəsəd, əsl o da nədir? Torpağa bağlıdır. Bir də şaffaf zərif ruh ərucu uca Allah'a bağlıdsa deyir. Burada insan iki şey arasındadır. Ya bu məğlub edir onu, ya o məğlub edir. Deyil ömrün axan ki torpağa bağlı gedir, həyatı tənbəllik, ibadətə uza ya da ruhu uca Allah'a bağlıdır, həyatı nədir? Nurani bir həyat olur deyə Subhani. Ona görə idə taqə matəlibə ruh. Baxın, ruhun tələbləri cəsədin tələblərinə qalib gəlsə O zaman insan deyir, "Aqrabu ilal malaikah." Malaiklərə daha yaxındır deyir. Bədən də tələbləri var, ruhun da tələbləri var. İnsanların çoxu nədir? Bədən tələbləri hər şeyini yetirirlər, amma ruhun tələblərindən uzaq, ruh ac. Və sonra nə bir daxiləti qalxa bilmirlərdi. Aqrabu ilal malaikə daha yaxındır. Əgər yoxdur, bədən tələbləri ruhu tələbləri məğlub etsə, o zaman insan daha çok yakındı şeytana veya diğer Allah'ın yarattığı heyvana. Başka bir şey yoktu. Bakın diye kalp dünyasında esas neye önem verirler? Bedenin taleplerine. Ruhun talepleri önemli değil. Ona göre de bütün medeniyetleri maddiyete bağlıdır. Ama İslam dini ise birinci neye önem verir? Ruhun talepleri. Ruh ucu olmalıdır. Bedenden daha üstün olmalıdır. Subhanallah. Düşünün insan vardır ki Yaşadığı ülkede ezansız yaşayabilmir. İnsan var ki vecine değil. İnsan var ki o yerdeki ki namaz kılınmır, o yer ona ölü kana kimidir. Kabirsanlık kimidir. İnsan var vecine değil. Ona göre de ibadetler bize ne verir? Güc verir. İnsan kalbine nur verir. Bak ne diyor Altı Kur'an-ı Kerim'de? Fi buyutin. Əzənəllahu an turfa və yizkarə fiha smu və evlər ki Allah ona oralarda Allahın adının ucalmasına icazə verib. Yəni məscidlər yüsəbbəh. Yüsəbələhu fiha bil-ğudū vəl-əsar. Səhər axşam orada Allahın şanına təriflər deyilir. Baxın. Ukəslək ruhu ruhun tələbləri qalıb gəlib bədən tələblərinə. Ricalun, rical kişi adlandırıldı ata qolları. Lətulihum ticāratun. Ve beyun an zikrillah. O kişiler ki, o merdler ki, bakın, ticaret, alışveriş, onları Allah zikrinden yayındırmadı. Ve ikam namazdan yayındırmadı. Ve itaiz zeka, zekattan yayındırmadı. Yekâfûne yevmen, niye göre? Onlar o günden korkurlar ki, tetekallâbu fihil kulûbu vel ebsar. O gün değil, gözler berelecek ahireti gelende. əsl gerçəliyi görəndə deyir. Qəriblərin dəyişəcəyi gün. Liyezziyuhumullah ahsana ma amilu. Çünki Allah tıra, o gün möminlərə etdiyi əməllə mükafatları qat-qata verəcək. Wa yziduhum min fadli. Daha da öz fəzlətini nədir? Artıracaq. Altına buyurun. Nurun ala nur. Nur üzərində nur yəhdilullah bi nuri men yəşə. Allah istədiyinə öz nuruna hidayət verər. Allahın nuru nədir? Allah buyruqlarını yenə yetirmə. Vacib namazlar zikir, dua, gece namazı, ruhun her zaman şeffaf olması, ruhun Allah'a bağlı olması. Ve diyor ki, ve yadribullah el emsel. insanlar böyle misal çekir ki, insanlar anlasınlar. Subhanallah. Fe insan fi nur. İnsan ne kadar o Allah'ın nurunu almakta ucalarsa, ilerleyerse o zaman onun kalbi geniş olacaktır. Namaz onun için Kur'an-ı Kerim'i okumak onun için olacak. Zikir onun için olacak. Çünkü ne diyor Allah'ta Kur'an-ı Kerim'de? Ya amenu. iman getirenler. İttakullah. Allah'tan korkun. Ve aminu bir Onu Resuluna iman getirin. Yutikum kifleyni min rahmeti. Sen rahmetini kat kat verer. Ve yec'allekum nuran. Allah'ta size ele bir nur verer ki temşuna bihi. O nurda gezersin. Ne demeydi o nur? Allah tərəf sənə o nuru verəndən sonra heç bir bu dünyadakı şehvət, zülmət, günah və ya batil etiqadlar səni alhaq yolundan azdıra bilməz. Çünki sən daim Allahın nuru üzündəsən. O kəsə ki, azırlarsa, deməli Allah onlara nurunu verməyib. Allah onlara şamil nur, nurunu versəydi, onlar heç vaxt haqq yolundan nədir azmazdı. Niyə verməyib? Çünki başlamayıblar özlərini. Niyə verməyib? Çünki Məqsədlərində Allah yok. Ahiret yok. Dünya. Subhanallah. Onu gördük ki, eğer Allah nurun temşuna o zulmetler içerisinde siz yine gezip gidersiniz, keçib gidersiniz. Hiçbir dünya şahvəti, batil əqidələr sizi aldatabilmez. bilməz. Və yaxfir Allah sizin günahlarınızı bağışlayar. Və Allah qafur rəhim. Allah deyib bağışlayandır. Subhanallah. Bakın deyir ki, ibn Amru, dawsi Peygamberimizin yanına geldi, kabul an yuhacira, İcazət etmişdən əvvəl Peyğəmbərimizə bəyət eləyir. Digər rasullar: "İc'al li ayatan takun li aulan." Mənə elə bir əlamət ver ki, Allah od əlamət olsun ki, bu əlamət mənə köməkçi olsun. Öz qəbəmi dəvət edə bilim Dos qəbiləsini. Peyğəmbərimiz Zəykdə: de "Allahım" deyir, onun üzünə nur verir. Subhanullah. Üzünün nurundan bilinir ki, bu Allahın verdiyi nurdur. Usayd ibn Hudeyr və abad-i ibn-i beşer peyğəmbərimizin yanında idilər. Gecənin qaranlığında surə peyğəmbərimiz yanımızdan keçəndə gecə bir gedərkən Allah tərəf onların də əlinə tut asalarına nur vermişdir. Onla yolunu gedirdilər deyə subhanallahu. Bu Allahın verdiyi mömin qullarına kəramətdir. Gözlə görünüb. Gözlə görünməyən nədir o kəramət, o nur? Fitnələrdə, bəlalarda, müsibətlərdə İnsanlar ateizm olanda, deyisizm, dinden uzaklaşanda sen o bütün fitneler içerisinde doğru yolda gelirsin. Çünkü Allah sen nurunu verir. Nurunu verirse sen hoşbaksın. Allah o kesin nurunu vermiyorsa o azacak. Müddet bir gün azacak. Veya müdreyecek, doğru yolda olabilmeyecekti. Subhanallah. Ona göre nur, eğer bir insanın kalbinde üzüne nur gelirse, bil ki onun kalbi birinci nurlu. Baxın, o qəlbində həsrət aparanlar, kin, həsrət, nifrət heç vaxt üzlərinə nur görməz. Çünki qəlbi xaramdır. Hər insan Allah insan üzünə nur veribsə, deməli onun qəlbində bir təmizlik var. Simahum fi wujuhin ma'ta nih təarif lir. Onlar üzlərindən tanıyarsan deyir. Subhanallah. O kəs ki, gecə namazını qılar, Allah da onlara üzlərinə nur verər deyir. Həsənə bastan soruşurlar ki, Nəyə görədir ki, gec namazı qılanların üzərində nur var? Çünki deyə Allahla da de gecədə baş başa qaldılar, Allah onlara öz nurundan geydirib deyir. Öz nurundan libasa bürüyüb onlar deyir. Subhanullah. Və hala görsənə nur. Amma qəlbdə olan nur nədir? Bütün fitnələr, belalar, bütün dünya küfrün içində olsa, o, o bütün o fitnə və zülmətlərdən tək başına igid kimi keçib gedər. Çünki Allahın nuru altındadır. Azanların çoxu deməli Allah onlara kamil nurunu vermir. Subhanallah. Onun kimi gecən amma çox olarsa üzü nurlu olar deyir. Çünki nəyə görə? Qəlpakdır. Qəlp Qalpaq olanda üzündən bilinir. Üzü nurlu çünki nəyə görə? Qəl? Qəlb rahatdır. Qəlb rahat olmayan üzündə nur olar? Yox. Onu İslam biri nəyə önəm verir? Qəlbin paçlığına. İnsanın qalbi gözəl olmalıdır. Kin olmaz, həsəd olmaz, paxıllıq olmaz. Özün üçün istədiyini iste, insanlara da istəməlisən. Bəs ancaq mən mən mən. Sən möminisənsə özündə olan xeyri müsəlman qardaşınla istə. İstəməyində problem var ki. Eləllər onu da istəyə bilmir. Subhanallahu. Bunu görəndə, de, deməli, indi bu mərhələ varsa, deməli, palçıq palçıq mərhələsindən nurani mərhələyə keçib. Subhanallahu. Onun inna rida bir dünya, amma ancaq dünya həyatı Dünyəyə bağlılıq, Allahdan uzaqlaşmaq, yəcəlu'l-insan şehvanə o insan ancaq şəhvətinin quludur. Ancaq qarın düşünəcək, zina düşünəcəyik. Vallahi onlar nə ney edir? Belə vəsf eləyir. E bu ayə hamsana şamildir. Ya ey hələdin əmən, iman gətirənlər, izə qilə lakum sizə deyiləndə kinfiru fi səbilillah. Allah yolunda qoşun. İsə cihad olsun, axşamla yarışmaq olsun. Siz necə nə edəndiz? Yerə yapışıb qaldınız deyir. Ərədiytum <laughs> bil hayatid-dunyadan al-akhirah. Axirəti qoyub dünya həyatı ilə razı qaldınız deyir. Yəni axirəti qoyub dünya həyatını mı seçdiniz deyir. Fə məta'ul hayatid-dunyada fil-akhirati illa qalil. Dünya həyatı dir axirət önündə az bir şeydir. Bunu dikimdir Rəbbul-aləmin yaradan deyir. O bilir axirətin genişliyini. Hansı ki bizə vəsf olunub Qurani-Kərimdə. Bu dünya həyatı axirət önündə Az çox azdır. Deyil. Yəni bütün dünya gözəlliyi ilə, hər şeyinə axirət önündə peyğəmbərimiz vəsf elir onu. Biz daha gözəl başa düşə deyə. Ən gözəl açıqlayan kimdir Quran-ı Kərim peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Sizdən biz barmağınızı dənizə soxub çıxardanda barmağın ucunda çıxan su nədirsə, bu dünyada axirət önündə o bir damla su deyil. Gör axirət nə qədər genişdir. İssə cənnət olsun, issə cəhənnəm olsun. Ona görə də deyir hədisdə gəlir Səhri rivayətə bir möminin cənnətinə yeri 2 minli məsafədir. Kafirin də deyir əzab görəcəsi yeri deyir Mədinə Məkkə arası məsafədir bir kafirin. Gör nə qədər genişdir axırı. Bir kafirin əzab görəcəyi yeri Mədinə Məkkə arası məsafədir. Yəni hara qaçı əzab görür, hara qaçı əzab görür. Subhanullah. Ona görə də deyir Allah, Allah təala dedi ki O zaman ki yeişul lil axira bu dünyada axirət üçün yaşayırlar. Onların qəbrlərində nur var. Onların qəbrləri də nurudur. Çünki nəyə görə bu dünyadakı halları nurlu idi, qəbrləri də nurludur. Subhanallah. Qəbrin nurluğu buna bağlıdır. Bu nur onun üçün davam edəcəyi deyil, subhanallah. Çünki nəyə görə bu dünyada Allahın nuru ona davam etdi, o ayıq qaldı. Yəni özünü qorudu Allahın izni ilə. Buyurub peyğəmbərimizə solsam, əssalatu nurun. Namaz nurdur. Namaz olmayan necə nur ola bilər ki qəlbi? Və sadaqatu burhanun. Sadəqə isə onun üçün bir dəlildir. Və sabru diyaun. Sabr isə işıqdır. Və Quran hüccetun lek awalek. Quran yəsən lehinə ya da əleyhinə dəlildir. Lehinə dəlil Qurana əmr edirsən. Amma əleyhinə dəlildir ki, əməl etmirsən. Qiyamət q Allah səni soruşacaq. Ben böyle bir kitap göndermiştim. Subhanallah. Ve sonra ne diyor? Kullun <Sessizlik> nâsı Bütün insanlar seher evinden çıkıp gelirler. İş başına. O, kız, o insanı iki kısma bölünürler. Fe <Sessizlik> Ya özünü cehennemden azad edilir. Subhanallah. Eyni emelleriyle. Av mu'biquha. Ya da cehenneme düşür. Emelleriyle. Başka yol yoktur. Subhanallah. Ona göre özünü cehennem azabından azad eden Nur içərisinə yaşayır. Amma kəs ki, özlə cəhannəmə düşməcə səhab olur, günahlar içərisindədir, o bu dünyada və atəşdə, atəşdəki kimidir, subhanə. Çünki qəlbində nur yoxsa heçsamara rahat tapa bilməyəcək. Bütün dünyada onun olsa, qəlb olan darlıq, yerə sıxıntı gəlir ki, ən çox intihar edənlər də belə imkanlardır. İsveçdə ən çox intihar edən İsveçdir, hansı ki, heç bir sosial problem yoxdur. O müncəl intere dair noladı. Hətta məqale yazmışlar. Bu dünyadakı cənətə eləyin idarə etsin ki. Niyə qəd Qalb dardı? Qalbin iman yox, Allahı bağlı yox. Bütün dünya səndə olsa nə olacaq? Amma möminin qəlbində bir nur vardı ki, dünya nə var deyə Allah həmdolsun. Çünki axira üçün yaşayır. Heç bir sıxıntı onu nə edir? Sirkələ bilmir. Amma kəsdir ki, bir sıxıntı, bəla, müsibət yığır, mənur zəyifdir. Amma nuru güclü olsaydı o qəlbinə Allahın verdiyi nə sıxıntı, nə bəla Məmsübat, hissamanı onu yaxa bilmə. Necə peyğəmbərimiz solsam, mömin nəyə bənzədi? Xurma ağacına. Yəni külək onu əyər, amma kökündən çıxara bilmə. Niyə? Gövdəsi sağlamdır. O kəs gövdə sağlam deyil. Külək onu çıxardacaq. Bəzi insanlar da elədir. Və sonra nə deyir Altana? Av kazulumat. Baxın necə vəsf elə Altana. Zülməti və nuru. O vəssilər bizlər üçün də Əbke zulumatun fi bahrin lujiyin subhanallah o zulumatlar ki dənizlərin ortasında düşün dəniz gecənin qaranlığı yaxsha mawcun min fawqihi üstəlik dalğalar qalxıb gecənin zülmətə və üstələ dalğalar qalxır subhanallah dalğa üzərində dalğa sahabul zulumatun ba'd fawqaba sanki qaranlıqdı üzər üst üstə olan buludlar kimidir İz aخرج يده، əlini çıxarsa əlini görə bilməzdir. Bu qədər zülmən. Subhanullah. Möminlə kafirin durumunu adına izah edir. Və sonra nə deyir? "Və mən ləm yəcəl ləh nuran fəmə ləh min nur." Allah kimə nur verməyibsə, onun nuru yoxdur. Onun halı o dənizin ortasında, okeanın ortasında dalğalar, gecənin qaranlığı, qaranlıq bu qaranlıq bulud zərinə bulud bu əlini çıxardanda öz əlini görə bilməyən kimidir. Yəni bu həyatda zülmət içərisindədir. Qaranlıq içərisindədir. Sıxıntı, darlıq, yaşaya bilmir, intihar, depressiya. Depressiyə düşənlərə baxın. Çox imkanlı adamlardır. Çox cüzi hallarda tapa bilərsən hansısa bir kasıb adam depressiyə düşsün. Niyə? Hanıbə dünya niyə həcsə xoşbaq edə bilmədi? Edə bilməyəcək. Allah nuru verməyəndən sonra mümkün deyil. Baxın nə deyir? Əfəmən şərəhullah sadrahu lillislam. Allah o kəsindir ki, qəlbini islama açıb fehüve ala nurin mirrabi. O Allah tərəfində nur üzərindədir. Fə vaylül liqasiyati qulubi min zikrillah. Vayl olsun deyir Allahın öyüd nəsihətlərindən qafir olan o sərt qalıblərə. Əfə sərt ağlandır. Olaik fe dhalalim mubin onlar açıq aşkar açıq aşkar zevalət içərisindədir subhanallah Allahu nazil ahsanal hadisi kitabə Allah ən gözəl kitab ən gözəl sözü endirdi deyir muteşabiya mesaneya təkrar olunan takşae minhu juludullezine yahsan rabbuhum o ayələ oxuyanda deyir Allahdan qorxanların tükləri ürpəşər subhanallah summa talinu juludum Çünki onların nə də dəriləri yumşalar. Və qulubuhum ila zikrillah. Kaliblərinə rahatlıq olar Allah zikri ilə. Zelika huda Allah. Bax budur Allahın hidayəti. Yehdi bi men yesha. İstədiyinə hidayət verir. Wa man yudlilillah fema lahu min haal. Amma Allah kimi azdırarsa heç kim ona hidayət verə bilməz. Mömin, bax bunu düşünməli ki hansılardandır? Deyir ki, el iman yurdu. Ne güzel başlık. Bakın deyir ki, izə -e Allah Teala sadra kalil İslam. Eğer Allah Teala sənin İslam açıbsa, İslam ona bağlılığı, teslimiyet Sən deyir, Rəbbin üzerinden nur üzerinde sen o zaman bu nuru deyip, parlaq nuru necə koruyacaksan? Kimlerden bu nur gelir? Korumayanlardan. Allah herkese nurunu verir. Ama insanlar var bu nuru korumurlar. Bunu qorumaq üçün nədir? Deməli, hər zaman deyir, insanın iman mühitində yaşamasına ehtiyacı var. Ətrafında möminlərin olmasına ehtiyacı var iman mühitində. Bununla ins Allah bizim qəlbimizi qorusun. Bununla da bir-birinin əllərindən tutub o deyir, şəhvani istəklərdən xilas ola bilsinlər. Deməli, biz hər zaman deyir, insanların bir-birinə nəsihətə qardaşlığa ehtiyacı var. Bir-birimizin yaralarını müalicə etməliyi, bir-birimizi əlindən tutmalıyi. Altında deyir: "Və sizdən bir ümmət ki, xeyirə dəvət edir, mə'rufa əmrləyir və münkerdən qadağan edir." Şəhərizə ümmətlər çıxacaq. Ümmət yəni bu işə aparanlar, irəlidə olanlar. İnsanları xeyir işə dəvət edəcəklər. Və xeyirə dəvət edəcəklər, yaxşı işə dəvət edəcəklər, münkerlərdən çəkindirəcəklər və uləikə humul muflihun ü onlardır dinəcə tapanlar. Əl-Ümrân surəsi 104-cü ayə. Deməli, möminlə mömininə birləşdirən nədir? İman incəliyi, iman dostluğu, iman mühiti, subhanəllah. O kəslər ki, onlarla oturanda Allahı yada salırsa. Deməli, onlarla oturur. Əgər yox, sən oturduğun insanlar səni Allahı yada salmırsa, onlarla oturarkə ancaq dünya, boşboş, -boş qeybətdirsə, sən onlardan həzz ala bilməyəcəksən. Və yaxdakı o kəssələrlə ki, oturanda Allaha itiyət sənə sevdirilmirsə, o deməli nədir? Allahın nurunu qoruya bilməyəcəksən. Subhanallahu. Onu gör peyğəmbərimiz də deyir, möminlər deyir, bir-birinə qardaşdılar, bir-birinə bağlıdılar, bir cəsəd kimi idilər. O bədəndən deyir, bir dənə əzâ ağrırsa, bütün bədən səhərə qədər deyir, yata yata bilməzdir. Möminlər də deyir, bax belə olmalıdır. Onu görə zay zu, yəni mənasını insandan uzaq durmalı lazımdır. Bəzilər görsək, əli insanlarla dostluq edir, bütün gün onlarla oturub nərda oynadır, şaşka atır, məbulum domino oynayır. O necə Allah nurunu qoruyub biləcəyi heç samt oraya gəlməyəcək. Sonra onlar kim olma baş? Nə namazları tərk edir və ya namazları gecikdirir. Subhanallah. E nə oldu bu? Allah sənə nur vermişdi, o nurun gəldiyini bilmədi. Və ya boş-boş vaxtını keçirir mənasız şeylərlə. Subhan. İnsan vardı ki, hətta onun bir hər ölkəndə videoklipini də çəkmişdilər. Oturur futbola baxır, namazın vaxtını gözləyir, futbol bitsin, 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 bitsin. 1-ci tayımı gözləyir, bitsin, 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 namazın vaxtı gəlir. Tayım bitəndən sonra atlanır, dəstəmazlar, tez namaz qılır ki, 2-ci tayıma çıxsın. Subhanallah. Namaz en şeyden üstündü. Allah'ın nurunu korumadın sen. Bazen görsen insanlar her şey ezber bilirler ama iki tane duanı ezberleyebilmirler. Onun gibi deyir ki, bu mənada en azametli hadisansıdır. Bakın deyir, tövbe eden insan. Hansı ki buyurur Peygamberimiz sağlısı, Ebu Seyyid-i Xudriyadan gəlir. Kana kana qabilakum. Sizden evvel kümmetlerden bir nöfər vardı, 99 nöfəri öldürür. Sonra o yer üzərində o zaman ən alimdən soruşur. Kimdir o yer üzündə alim? Bunu bir rahibin yanına göndərirlər. Elə ki 99 nəfər öldürmüşəm. Tövbəm var deyir, yox, onu da öldür, 100 oldu. Sordular ki, başqa alimli var? Deyirlər ki, falan yerə get, orada bir alim var. Rahib idi cahil idi. Yəni ibadat eləyirdi. Amma cahili elmi yox idi. Bizdə oluram məsəl üçün bir nəfər Həccə gedir. Əgər gərək sifətver rujə 15 günə alım olur heç. Subhanallah. Abidi başqa şeydə, alim başqa şeydə. Deyil ki, yüz nəfar öldürmüşəm. Mənim tövbəm var. Deyil ki, Allahla sənin arana kim girə bilər ki tövbənə? Amma get falan yerə. Orda dey Allah onlarla bəzi Allah ibadat elə. Çünki orda salih insanlar var. Öz yaşadığın yerə qayıtma çünki sənin yaşadığın yer pis yerdir. Ətrafda kimsə yox. Gedir. Yolun ortasında ölüm mələyi gəlir, ölcənini alır. Subhanallah. Mələk rəhmət mələkləri ilə əzab mələkləri mübahisə edirlər. Rəhmət mələkləri deyir ki, o tövbə edərək Allah dərgahına qayıtmışdı. Əzab mələkləri deyir ki, heç zaman xeyir iş görməmişdi. Fa'tahum malakun fi surati ihdami. Allah ona başqa bir mələk göndərir. Onlar arasında hökm vermək üçün. Deyir ki, ölçün, deyil hansı yerə daha yaxındır? Salihlərin yaşadığı şəhərə yaxındır, yoxsa çıxdığı o pis yerə yaxındır. Ölçülər bir qarışdır. Salihlər yaşayan yerə yaxın olduğu üçün Rəhmet mələkləri onu apardı. Bir qarışa görə niyə? niyyəti doğru yolda nədir olmaq idi, subhanallah. Onda hər zaman Allah ibadət edənlər onlarla bərabər ol. Yoxsa sənə də təsir göstərəcəklər. Və həmçində vətəvasau hər zaman xeyr tövsiyə etməy. Baxın nə deyir? Peyğəmbərimiz sallallə. Muaz ibn Cəbələ. Deyir ki, əlimdən tutdu məni Peyğəmbərimiz sallallə. Dedi ki, ya Muaz, dedi, ey Muaz, inni la uhubbuk. Mən səni sevirəm Allah üçün. Vallahi inni la uhubb. 2 dəfə təkrarladı. Subhanallah. Dedi, ey Muaz, sənə vəsiyyətim tövsiyəm odur ki, hər namazdan sonra, yəni təşəhüddən sonra namaz bitməmişdən əvvəl. Demək ki, Allahumma a'inni ala zikrika wa şukrika wa husni ibadatik ila bim. Zikr etməkdə, şükr etməkdə, sənə gözəl ibadət etməkdə mənə yardım elə. Subhanallah. Ən əzəmətli duadır. Allah yardım etməsə nə zikirlənlərdən olarıq, nə şükrlənlərdən, onlara nə də ibadəti gözəl yerinə yetirənlərdən olar. Bu ən əzəmətli hədisdir ki, təşəhüddən, yəni salamdan əvvəl bu insan bu duanı desin. Ərəbcə bilmirsiniz əradə deyə bilər. Baxı, nədir Peyğəmbərimə (s.ə.s) Əbu Zər nə deyir? Deyir ki, Peyğəmbərimə (s.ə.s) bir gün deyir, "Mənim əlimdən tutdu deyir. Əmranə xəliili, mənə 7 şey əmr etdi deyir. Xəliil yəni dostum. Dedi ki, deyir, "Bi hubul masakin". Kasibləri sev. "Va dunu minhum onlara yaxın ol." Subhanallah. Bəzi insan ancaq nədir? Ancaq zəngin zənginlə oturur, kasıb qalıq qalıb. Amma dinimiz onu demir. Kasibləri sevmək, onlar daha da yaxın olmaq, məscidin başında 30 durmaq. Və nəzər etmə mənim üstümdəkiyə. Özümdən yüksəkdə olanlara baxmamaq. Özümdən aşağıda olanlara baxmamaq. Həmçinin mənə əmr etdi ki, qohumlu əlaqələri davam etdirim, onlar üz çevirsə belə. Və mənə əmr etdi ki, heç kimsəyə heç bir şey istəməyim. Ehtiyacınla ən çətin vəziyyətdə olmasan belə. Və mənə dedi ki, deyr, haqqı dinə acıd olsa. Və mənə dedi ki, Allahdan qorx hər zaman əmr etdi. İnsanlar nə desələr də İnsanlara göre değil namazın. Ve sonra bana dedi ki deyir, La havla ve la kuvvete illa billah kelimesini çok az. Çünkü o Rahman'ın erşinden gelen hazine deyir. Bakın ne diyor buraya da? Mən yaxud an, أن... anni hâzil kelimet dedi Peygamberimiz sallallahu aleyhi Kim menden bu kelimeleri öğrener? Fe ya'mal bihinne. Emel eder. Au yuallimu men ya'mal bihinne. Ve emel edenlere öğrener. Dedim ey Allah Resulü. Nedir o? əxəz bi yədə fə mə'əlimdən tutdu fəəddə xamsan beş şey saydı deyib ittaqil məharim təkun əhəbəbən nəs haramlardan çekin ən abil insan olarsan var da bima qasaməllah lək təkun əğnən nəs allahın sənə verdiyi nemətlərə razı qal ən zəngin olarsan subhanallah insanlar çox əlində olanla razı deyil niyə gözü başkasındadır onun gözü zənginlik hiss etmir qalbi zənginlik olmur niyə başqasının mal, mal mülkünün gözü və həsən ilə cəlik qoşuna yaxşı davran mömin olarsan və sonra nə deyir və hibbə lin nas ma tahib lin nas öz nəfsinə sevdiyin insanlar üçün də sev təkun müsəlman məsumə olarsan və la tuksiru dəh gülməyə çox atma yəni qəhka heyna fə in kəsratu dəh tumitəl qalb çünki çox gülməy insanın qəlbinə dədir öldürür baxın nə deyir sonra peyğəmbər misalsan Fatiməyə mə yemne'uka an təsmə'i məəusəkə bih an təqul sənə etdiyim bu vasiyyətləri deməyəsənə heç nə məna olmasın səhər oxan edirik ya hayyul qayyum ey daimi diri qayyum kainatı idarə edən rəhmətinlə sənə yalvarıram bütün işlərimi səhmənasal bir göz qırpmana belə məni öz ixtiyarımıza burax öz ixtiyarıma buraxma axı baxın peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə idi vasiyyətləri onu nə deyir vəl-əsr And olsun əsrlə çağına. İndən insan ələfi xusr. İnsan ziyan içərisindədir. İllə ələdin əhmən o. İman gətirənlər, yaxşı əməl edənlər, haqqı tövsiyə edənlər və səbr edənlərdən başqa. Bu 4 insandan başqa hamsı da ziyan içərisindədir. Subhanallah. Ona görə inne ma ta'tilu wasiyya min insanin zikara şekara. O zaman ki deyir: Allah zikirə şükür edən, edən insandandır. sənə vəsiyyət tövsiyə gəlir, o zaman diyor o senden zülmətler aradan kaldırar. Ona göre deyir, Allah'tan yardım istəyirsən sə, gün zikrin olsun. Dilin quru olmasın. Subhanallah. Allah az zikir olma. Əksinə, Allah'ı zikir etmeyen dilin yaş kalsın. Ona göre inni arak asabiye. Bəzən insan əsəbi olur. Kime karşı? Hayat yoldaşına karşı. bəsit yüngü səbəblərə görə bəzən də. Deməli o insan nə etməlidir? Dilini dil estəfırla zikrlə yaş etməlidir. O zaman nə edəcək? Çünki estəfırullah da insandan əsəbi, kini aradan qaldırır. Əgər bağlı insan satsa özünə o zaman deyəsə hər axşam zikirlərinə sarıb subhanəllah və ya hər də ki estəfırullahla həyatını gözəlləşdir. Bəzən görsən insan nə edir? Gecə oyaq qalır, süb namazına qalxa bilmir. Mürgüləyə yatır qalır, lə iləh illallah. Heç olmazsa deyir, süb namazdan əvvəl yat ki, qalxa biləsən. Ona görə də o kəsər ki, deyir, cümə namazına gecikir. Deməli, mələklər onların adlarını dəftərlərinə yazmır. Sən Allahdan nəyi nədi, uzaqlaşdıran nə oldu? Subhanallah. Əgər deyir, süb namazını tez getmiş olsaydın, Allah təala sənin bütün günahlarını bağışlayacak Ona göre de mümin ancak bu dünyada değil, yaxşı emellerle yarışmalıdır. Ya, buyur buyurur Allah Teala kuran Kerim'de, deyir ki, bakın, ilim məclisinin en büyük faydasını toxunur burada, katılama. Qal <laughs> ehaduhum izâ zükrâ salihun nezâ rahmâ. Subhanallah. Bir salihlerden danışan da rahmet iner. Başka biz gör, çok, çok güzel cevap verir. Eğer salihlerden danışan rahmet edilsin, gör Allah'ı zikreden neler eder. Subhanallah. الذين امنوا وكسبوا الايمان غطمت ان قلوبهم بذكر الله الله zikri ilə qəlblər rahatlıq olurlar. Ala <laughs> bi zikri la tatmainu al-qulub. Qəlblər ancaq Allah zikr etməklə nədir? Rahat deyir, ola bilər deyir. Yəni mömin əsas nədir? Bunları düşünməlidir ki, həyatı boyu yaxşı insanın oturub durması, yəni yarışması, ruhunu paklaması, çünki ruh paklanmasa Və ya bədəni tələblər ruhi tələblərə qalib gəlsə bu dünyada yerə saplanıb deyir qalanlardan olacaqdır. Allah qorusun. Və çoxları da əndə nədir? O deyə mərhələdən hələ də indiyə qədər nədir? Keçə bilmirlər. Gözəl bir hekayə olmuşad, sən danışım ondan bitirə söhbətimizi. İbn Covi Safvatus Safa kitabında deyir ki, Feyd ibn Xadır bir nəfər olur Feyd ibn Xadır. Mubidan al-ghina <laughs> fi awwal hayati, hayati bu anja, hayati muzika ilə keçibdir. Xeyir yani. işlə, ancaq musika, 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 yəni zikr yox, Quran dinləməyə yox, subhanallah. Deyir ki, "Beynəma ana fi gəfləti ra'ayt marida matruhan fi't-tariq." Bir gündür qəfəlt içərisindən yenə zikirdən uzaq yol gedərkən gördüm ki, yerdə bir xəstə uzanıb deyir. Atılıb cənin kəmalinə. "Fədəna ut minhu." Yaxınlaşdım ona. Dedim, nə istəsən, bu an istədiyin nədirsən? Yəni xəstə insan olub, evindən çıxıb ya yıxılıb qalıb, ya yolun kəranına uzanıb, bəlkə evsiz olub. Dedim, nə istəsən, yəni bu dəqiqə səni qəlbindən çəkir. Dedi ki, "Dil qəlbindən bu dəqiqə nar keçirir, nar." Tez getdim, onu nə etdim? Aldım, gətirdim, verdim ona. Gözlərin samaya qaldı, dedi ki, deyil, "Allah sənin tövbələrini qəbul etsin, subhanəllah." Allah sənin tövbə qapısını açsın deyir ki, axşam olana qədər qəlbim dəyişdi deyir. Allahə yönəldim deyir. Tərk etdilər bəlkələrdir. Yəni deyir heç zaman deyil balaca əmələ göz ardı baxma. Elə bir balaca əmr ola Allah şödərsən, Allah təala sən əmələ görə nə ilə ne? ucağlar. Bəzən insan önünə balaca əməllər keçir, deyək əşi bunun üstə hər kəs edir. Mən gedirəm böy əməllər edirəm, böy əməl, böy əməl, böy əməl edə bilmir. Bəzən insan deyək ki, bir insana ehtiyac var, bəlkə bir dərmana. İndi nə bilir? Az bir pula əşyə də olsa verənlər çoxdu vermir. Nədir? Çox pulu olsa verərəm. Çox da yaşayır, ümumiyyətcə verə də bilmir. Hər ansızda bir şeydə. O heç zaman deyir, "Yaxşı əməl olsun." deyir, gözündə heç va görzadı etmə ona deyir. Çünki hər zaman deyir, bir qayda götürdüyü. İnnallla endülmunkesət qulubi. Allah kimlərin yanındadır? Qəlbi qırılanların yanındadır. Allah sənə yolunumaq istəyirsən, duaların qəbul olmaq istəyirsən, qəlbi qırılanların yanında ol. Yəni qəlbi qırılı, bəlkə biri kimsəsini, bəlkə bir, birinin bir sıxıntısı var, birinin bir problem var, onun qəlbinə bərpə eləməyə çalışdır. Sonra nə deyir? Subhanallah. Indel marid o xəstə kedi dərman tapmır deyir, bil ki Allah onun yanındadır. O acıqı yemək tapmır, bil ki Allah onun yanındadır. Indəliyətim, o, o yetimin yanında hansı kedi yeməyə bir şey tapmır? Allah onun yanındadır. Əl-ərmələ, kimsəsiz qadın ehtiyacı var. Allah onun yanındadır, subhanullah. O bunu gördü. Hətta bir insan qorxub və ya sıxıntısı var və ya kədəri var və ya bir yaxını dünyasını dəyişib. Allah onun yanındadır. Yəni get onun xatirəsini əziz etməyə çalışdırır. O gördüyü ki, əsas odur ki, deyir, o dualar deyir, təmiz qəlbdən çıxsın deyir. Əsas dua önəmdə ki, boğazdan çıxsın əsas təofiq qəlbdən çıxsın. Bir insana yardım edərsən, o elə bir dua edirsənə qəlbdən dua, çünki o çətinliyi aradan qaldırsan, o zaman nədir? bütün dil neyləyə həyatını dəyişərdi. Yəni bu e, İbnücovi qeyd etdiyi nədir? bir riwayatdir. Baxın, e, kə, e, İbn Adelin kəmil kitabında, yəni bu xəstəlik deməli qədimdən də olub, şöhrət xəstəliyidir. Baxamuzəhəddi. Ən çox da ki Bəzən ən çox şöhret pərəsi kim olur? Elim əhli, şöhret pərəsi olsun, adamın ətrafı toplasın, kükləni idarə eləsin, subhanallah. Baxın, keçmişdə deməli bu xəstəlik olub. İbn Adi Kamil kitabında buyurur, xəstəliyə baxın. İshak ibn Hüseyin, bir nəfər var, adı nə idi? İshak ibn Hüseyin, muqimən fi Məkkə, Məkkədə yaşıyordu, deyir. Kana yedfə al xorasaniyyin dərahim. Xorasandan gələnlərə dirhəm verirdi, deyir. Niyə? Hər yeri gelip bundan danışsınlar. Dedilə niyə bunu etdin? Yəni burada kası var amma ancaq Xorasan'dan uzaqdan gələnlə vırsan deyir ki, "Deyir bütün dünyada tanınmaq istəyirəm." Sıfır. Şöhrət xəstəliyi, Lə iləhə illallah. Yəni bu şöhrət xəstəliyi deməli qədimdə də olub. Pul verilmiş ki, getsin bundan danışsınlar. Lə iləhə illallah. Yəni bu aserə dəyişsə də xəstəliyi nədir? Davam edir. Hansı ki, bəzən görsən ki, köhrə xəstəliyi tutulur. Əli bir video yayır ki, daha çox nəyinəsin tanınsın. Və de siz deyir, TikTok-da da elədir, rəqs edir ki, dir mənasız bir şey. İnsana gəlir baxsın, görəsən bu dəli nədən neynəyib bu. Biri nəlim yıxılır, durur. Biri nəvrim hər şeyi çəkir. Bir var dəst paylaşanda gördüm bu yaxınlarda, indi yəni, TikTok-a dəst paylaşır bu. Zamanımızın belası, dəst paylaşım çıxmaq lazımdır orada. Oturub bütün gün yediğini cəmaata göstərir. Xəstələr Biz əməl başla yeyir. Bir 6-7dən porseddir, camış kimi. Hamsını çəkir, göstərir. İçir, yeyir, içir, yeyir. Məsələn, yeyməkdən cəmanatdır. Xəstəlikdir. Yəni insan hər şeyni yeyər? Yox, faydalı şeyi yeyər. Bax, nə demişdi məşhur cəmaatın ən çox hörmət etdiyi bir Hollywood ulduzu. Dirsə nədir? Hansı bəlkə də o hamı kanallara baxmışdı ki, bu da ali insandır. Dirsə TikTok olmasaydı cəma bizim bambulu olduğumuzu bilməyəcəkdi özləridir bumblebee. Hə-tanınmaq üçün nələr eləyirlər? Subhanallah. Və hətta misal üçün bəziləri çıxır ortaya, keçmişdə də o zamanlarımız var. Buxarın səhi Buxarın tənqid edir. Niyə görə? Desinlərkə, gör bundakı elmə var ha, Buxarın da sökür. Var zamanımızda. Buxarın gözləni salmama, o hədisin gözləni salmama boş şeyidir. Niyə görə? Desinlərkə, bu keçi dağlara çıxanlardandır deyir atsan olsun subhanallah Bəziləri bəsit bir şeylərlə tanınmağa çalışır. Qədimdə baxın insana nəyə tanınmaq üçün nəyə çalışıblar. Olan bir şeydən danışır. Qədimdə bir nəfər tuturlar. Zəmzəmə idrar eləyir, bövlə eləyir yəni. Ayaq yolunu zəmzəmə tuturlar onu və döyürlər. Az qaldı deyə polis onları əlindən alır. Az qalı öldürəcəklər. Kəsirlər əmrinin yanına o zaman deyir ki, Allah səni hələk eləsin. Bunu niyə elədin? Deyir, insanları tanımsın deyə. Subhanallah. Nəylə tanımaya çalışıblar? Desinlər ki, falan kəs bu falan kəs də Zəmzəm quyusuna idrar eləmişdi. Zəmzəm quyusu ayağı ilə çıxmışdı. Demə keçmişdə də belə xəstəliklər olub. Bəzən də zamanımıza da var. Bəziləri çıxır elə məhli kimi. Elə qəribə bir dənə rəqiyyət elə ki, desinlər ki, bu dəhşət Ərəblərdə bir qayda var. Xalif tu'raf. Müxalif ol tanlanacaqsan. Başqa tanımad bilməyini. Gedib kitabları çıxarsan, bir dənə rəy tapır. Hansı ki, unudulmuş bir rəy. Fulan alim deyib, fulan səhifə deyib, amma bu unudulmuş rəy idi. Niyə bunu çıxardı? Cəmiat arasına, sünnəyə. Fulan kəs oxumadığı kitab qalmıb. Subxanall. Tanımmaq üçün elm, tanınmaq üçün el yaymaq. Bunu tərifləsənlər də elm yaymaq və ya digər bir bir avuç çıxır bu zamanımızı bir açır. Nə deməkdir olmaq üçün? Əmel olunan bir hədis çıxır, hədis səyiftir. Kim deyir falan Alivans ki, bütün ümmətamə həcciz səyid deyilə. Niyə tanınsın? A, görürsən, bir dəfə fitnə salır ortalığa. Subhanə. Yəni bu xəstəlik zamanımıza deyil. Təəccübləmir. Qədimdə də olub. Özə o zaman yəni sosial şəhid şey başqa cür olur. Sə <laughs> tanımır. Zamanımıza rahatdır. Bir dəfə video çək, yay TikTok-da. Nə biri dombalaq aşır. Biri nə bilim, giz-giz hərəkətlər edir. Biri nə bilim, yemək bişirir, nə qəribə bir şeylər eləyir. Biri nə bilim, qəribə rəqs eləyir. Dəhşətdir yəni. Tanımmaq şöhrət bəzi xəstəlikdir. Yəni möminin dərdi bu olmaz. Şöhrətparaz xəstəlikdir. Sən ibadəti Allah üçün elə. Nəgədə yaşayacaq ki bu dünyada? Və xüsusən də elməhlisənsə, şöhrət pərəstisiy, mən tanınsam və ya bəzilər xəstə idi. Elə bir şey eləyim ki, like-lar çox alsın. Lə iləhə illə. Sən Allah üçün elə. Alimlər var ki, zamanda heç kimsiz tanımayıb onları. Bəlkə 20-30 il tələbə olub, bu gün onun kitabını milyonlarla insan oxuyur. Hələ qiyamət gününə qədər oxunacaq. Niyə? İxlasla Allah üçün etmişlər. İbn Teymiyəyə qədər bidətənlərə rəddiyyə verən yoxdur. Əs ibn Teymə dünyanın dəyişəndə o qədər yayılmamışdı onun elmi. O zamanında olduğu yer Şam, Suriya, Harran bölgəsi, Misir. Amma bu gün onun kitabları qiyamət gününə qədər oxunacaq. Nə Allah üçün bir xلاصdır. Yəni kəs Allah çəlmirsə, öləndən sonra atlı tarixin zibilliyinə unudulur gedilir. Subhanallah. Yəni ilim dəbət, ümidlə Allah şomar. İnsanlar Like üçüne. Bugün bir dan söz deyim də. Like çox olsun. Like az olan kim narahat olur? Həbuzubillah. Allahın dinidir. Allahın dininə oynanılmaz. Like çoxdur, like azdır. Elə bir qəribə şeylər danışım ki, like artsın. Biraz təze təze gələn tələbələrdə bəzən xəstəlik olur. Tanımaması nə eləmə lazımdır? Gönül tələbələri birnəyə devirəm, çünki halı olsun, görəncə rədd edirəm. Bu nədir? Ayıbdır, bir abuculuqdur bu Allahın dinidir. Dinlə oynanılmaz. Yəni insan başqa şeydə şöhrət bələs o düzgündə qaldı ki, din emsə. Yəni Allah vəhinə oynanılmaz. Biri çıxır ortaya mən kütləni idarə eləməliyəm. Mənim cemaatim. Avuzu billah. Mənim sözümdən kənara çıxma olmaz. Biri var özə beyət tərəfdir cemaati. Beyətin şərtində də ancaq sualı məndən soruşacaqsınız. Avuzu billah. Sahabələr, tabinlər, alimlərdən belə şey olub, yox. Dində belə şey var, yox. Bulansən xəstəlikdir. Allah qorusun. Yəni o şöhrət fəlasəsi, xəstəliyi, yəni ən pis xəstəlikdir. Sonra nə olur? İnsan başı öz nəfsini bəyənmir və sonra səftdən dönmür. Deyəndə ki, sən bu əməlin səftdən niyə dönmürsən? Necə dönsün ki? Bir dönsəm dicəylər ki, deyəcək, sən səhv eləmisən. Dinlilər də, yo, dönə bilməz. Niyə hədəfinə də adam toplamaq? Ətrafında adam olsun. Biz çoxuq, siz azsınız. Auzu billah. Allahın vəhi ilə, Rasulun sünnəsinə oynayırlar. Allah qorusun bizləri bu çirkin Sifətlərə düşməydən Uca Allah sonumuzu gözəl eləsin. Gözəl sonlu ilə Allah bu dünyadan köçməyi bizlərə nəsib eləsin. Uca Allah təla dünyası dəyişən valideynlərimizi məkanı cənnət eləsin. Uca Allah təla həyatda olan valideynlərimiz ömrünü uzun, xeyirli, bərəkətli, hidayətli eləsin. Allah tə dünyasını dəyişən valideynlərimizi məkanı cənnət eləsin. Allah tə övladlarımızı salih kullarından eləsin, övladı olmayanlara salih övladlar bəxş eləsin. Allah tə sonumuzu gözəl eləsin. Gözəl sonluqla bu dünyadan keçməyə nəsib eləsin. Allah təala bizləri riyakarlıqdan, kibirdən, təkəbbürlükdən, öz nəsini bəyənməkdən, şöhrət qırəsi xəstəliyindən qorusun. Allah təa əməllərimizi qəbul eləsin. Allah təala bu gözəl vətənimizi qorusun. Əminamanlığımız daimi olsun. Ölkəmizə qarşı hiyələ quranı, alda üzü ilələnə həlak eləsin. Allah tə öz əzəmətli gücünü, qüdrətini düşmənlərimiz və havadallar üzərində bizlərə göstərsin. Allah tə ordumuza güc-qüvvət versin düşmənlərə qarşı. Açamızı qoruyarkən, şəhid olanlara da şəhadətini qəbul eləsin. Dərgahında bu camağama yetişdirsin, qanı-qanı rəhmət eləsin. Allah təülə rəhbərimizi qorusun, işlərini müvəffəq eləsin, uzun ömürlər bəxş eləsin. Allah tə elməzinin sonunda günahlarını bağışladığı qulların sıralarına biz də daxil eləsin. Allah da günahlarımızı bağışlasın. Alta sonumuzu gözəl eləsin. Gözəl sonluqla bu dünyadan köçməyə rəbizə nəsib eləsin. Allah bizləri peyğəmbərimiz sallalləmlə bərabər Firdow cənnət dolma nəsib eləsin. Necə kirabımız bizləri bu gözəl, pak elə məclisinə toplayıb, o gün olsuki Allah təala bizləri Firdow cənnətində toplasın. Bu gözəl günləri Firdow cənnətində xatırlayaq. Amin.